Sürətli kimya kursumuza xoş gəldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu hidrogendir. Qeyd etmək istərdim ki, elementlər kimyasının mövzuları, məsələn hidrogen, oksigen və ya digər qeyri-metallar haqqında bizim əlavə video çaxlarımız mövcuddur. Həmin video çaxlar kanal üzərində yerləşdirilmişdir. Əgər maraqlı olsa, onların kimyəvi xassələri, laboratoriyada onlarla baş verən reaksiyalar və həmçinin sənayedəki alınma üsulları ilə bağlı olan müxtəlif video çaxlarımızı Azərbaycan dilində kanal üzərindən izləyə bilərsiniz. İndi isə gəlin, mövzu üzrə alt başlıqlarla bir-bir tanış olaq. İlk öncə hidrogenin kəşfindən başlayaq. Bildiyiniz kimi, hidrogen dövri sistem cədvəlində birinci xanada yerləşir, yəni cədvəl üzrə ən yüngül, ən kiçik elementdir. Və bu xana bizim hal-hazırda hazırladığımız, kimyafobiyə mübarizə komandası olaraq hazırladığımız dövri sistem cədvəlindən bir fraqmentdir. Həmin cədvəl üzərində biz bəzi informasiyalar əks etdirmişik, bunların hər birinin öz mənası var və həmin cədvəli siz əldə etməklə bütün bu informasiyalarla tanış olub, bu cədvəli böyüdülmüş formada sinif otağınızın divarlarından da asa bilərsiniz. Cədvəl içərisində nə görürük? Cədvəl içərisində hidrogenin kimya formulunu, H olduğunu, elementin elmi adını hidrogenium və elementin Azərbaycan dilində adını hidrogen olaraq görürük. Elementin qısa elektron formulunu burada biz göstərmişik yenə də. Bir də elementin atom kütləsi verilib yuxarıda, bir də elementin oksidləşmə dərəcələrini biz yenə də burada göstərmişik. Hidrogen elementini 1766-cı ildə Henry Cavendish kəşf etmişdir. Bunu da bilin. Növbəti olaraq hidrogenin təbiətdə yayılmasından danışaq. Bilməlisiniz ki, hidrogenin 3 müxtəlif izotopu vardır. Bunlardan birincisi, yəni protium adlanan izotop, təbiətdə 99,98%-lik bir pay götürür. Yəni, əksər hidrogen atomlarımız əslində elə protium izotopunun nümayəndələridir. Ondan sonra deuterium dediyimiz ağır hidrogen, nisbətən ağır hidrogen var və bu da gördüyünüz kimi 0,15%-lik bir hissəni götürür. Və burada üçüncü olaraq hidrogenin tritium izotopu var. Bu izotop süni olaraq alınmışdır və yarım parçalanma periodunun 12,32 il olduğunu da görürsünüz. Yəni radioaktivdir bu element, bu izotop və hidrogen izotopu yeri gəlmişkən və süni yolla alınmışdır. Və qeyd etmək lazımdır ki, məhz nüvə silahlarının, yəni termonüvə reaksiyalarının aparılması üçün hidrogen bombaları dediyimiz həmin o silahlarda məhz hidrogenin bu izotopundan istifadə olunur. Təbii ki, bu halda istifadə olunmur. Onun litium izotopu ilə bu şəkildə bir proseslər var. Bunlar haqqında əgər maraqlanırsınızsa, kanalda bu mövzuda olan video çarxımızı tapıb izləməyinizi məsləhət görürəm. Və gəlin hidrogen dövranından danışaq. Qeyd etmək lazımdır ki, atmosferin aşağı qatlarında hidrogen yoxdur. Çünki əgər burada hidrogen olsa, həmin hidrogen havadakı oksigenlə reaksiyaya girib su buxarı əmələ gətirməlidir. Lakin atmosferin yuxarı qatlarında, təxminən 50 kilometrdən yuxarıda, 50-100 kilometr yuxarı hissədə biz hidrogenə rast gələ bilirik. Və orada da sual olunur ki, bu atmosfer hidrogendir, yoxsa elə kosmosda mövcud olan hidrogendir. Niyə? Çünki biz bilməliyik ki, kainat dediyimiz əsasən hidrogendən təşkil olunmuşdur. Hidrogen və helium. Və digər elementlər isə nisbətən azdır. Yəni, bu ikisi nisbətən azdır. Və burada qeyd eləyək, bir də biz bu hidrogen dövranından danışaq. Burada bir hidrogen dövranı göstərilib. Günəşdən alınan enerji günəş panelləri ilə toplanılır və həmin enerji sərf olunur suyun parçalanmasına. Bilirsiniz ki, suyun parçalanmasına hidrogen və oksigen əmələ gəlir. Hidrogen doldurulur konteynerlərə, müəyyən miqdarı eksport olunur, yəni başqa yerlərə göndərilir. Digər miqdarı isə hücrələr, yəni necə deyirlər, fuel cell dediyimiz, yəni yanacaq hücrələrində, belə deyək, hidrogen mühərriklərinin yanacaq hücrələrində emal olunur, yəni enerji alınır ondan və digəri isə evlərimizdə, domestic use dediyimiz, yəni ev məişət işlərində istifadə olunur və onların da yama məhsulu olaraq nə əmələ gəlir? Su əmələ gəlir. Su da təkrar prosesə cəlb olunur və bu şəkildə bir təmiz dövriyyə baş vermiş olur. Yəni heç bir tullantı müşahidə olunmur bu prosesdə. Bunu danışdıq, dedik ki, kainatda ən geniş yayılmış elementdir hidrogen, bunu da qeyd etdik. Və növbəti olaraq biz danışırıq hidrogenin alınmasından. Qeyd etmək lazımdır ki, hidrogenin laboratoriyada və sənayedə alınma üsulları fərqlidir, bunları qeyd eləyək. Laboratoriyada hidrogen almaq üçün daha çox kip aparatından istifadə olunur. Bu Y hərfi bura niyə düşüb, mən bunu başa düşmürəm, yəqin ki, bir texniki səhv gedir.
Və hidrogeni almaq üçün iki preparatında belə bir reaksiya aparmaq olar. Nədir bu? Sulfat turşusu, təbii ki, burada duru sulfat turşusu götürülür. Sink metalı ilə və ya hər hansı bir başqa metalla qarşılıqlı təsirdə olur və hidrogen ayrılır. Burada hansı metalları götürmək olmaz, yəqin ki, bilirsiniz. Çox aktiv olan, yəni sıranın önündə dayanan metallar bu reaksiyaya girə bilmir. Çünki birbaşa su ilə reaksiyaya girirlər. Yeri gəlmişkən, həmin reaksiyalardan biri də burada var. Gördüyünüz kimi, su ilə həmin aktiv metallar özəl reaksiyaya girir və hidrogeni ayırır. Bir də ki, hidrogenindən sonra yerləşən metallar da bu yuxarıdakı birinci reaksiyaya girməyəcəklər. Səbəb aydındır ki, onlar hidrogeni sıxışdırıb çıxara bilmirlər. Növbəti reaksiyamızda suyun elektrik cərəyanının iştirakı ilə parçalanmasını görə bilirsiniz. Fikir verirsinizsə bura. Burada sabit cərəyan tətbiq olunur. Su hidrogenə və oksigenə ayrılır. Sənaye üsullarına gəldiyimiz zaman ilk öncə qeyd edək ki, dəmir, qızmış dəmir üzərindən su buxarı keçirdiyimiz zaman hidrogen alınır. Bu hidrogenin çox qədim alınma üsuludur. Qədimdə hidrogeni məhz bu üsulla alırdılar. Növbəti reaksiyamız duzların, belə deyək, oksigensiz duzların, qələm metal duzlarının, halogenlə qələm metal əmələ gətirdiyi duzların elektrolizidir, suda məhlul elektrolizi. Bu zamanda gördüyünüz kimi hidrogen, halogenin özü və qələvi əmələ gəlir. Bu da hidrogenin alınmasının başqa bir üsuludur. Növbəti olaraq metanın parçalanmaları var. Metan 1000 dərəcədən yüksək temperaturda karbonu və hidrogenə parçalanır. 550-600 dərəcə Selsi temperaturda etilenə, C2H4-ə və hidrogenə parçalanır. 1500 dərəcə temperaturda isə artıq asetilenə və hidrogenə parçalanır. Bu parçalanmaları yadda saxlamağınız məsləhətdir. Çünki bəzi test tapşırıqlarında və ya digər tapşırıqlarda bunları sizdən soruşurlar. Növbəti olaraq biz metanla su karbon qazının reaksiyasına baxırıq. Burada da yenə CO plus H2 alınır və bu da hidrogenin alınmasının başqa bir üsuludur. Növbəti olaraq biz hidrogenin fiziki xassələrindən danışacağıq. İlk öncə qeyd edək ki, hidrogen rəngsiz, iyisiz havadan 14,5 dəfə yüngül olan bir qazdır. Və bilirsiniz ki, bəzən biz helium şaradı ilə şar alıb gətiririk, bu şarlar partlayır. Niyə partlayır? Çünki kimsə sizi aldadıb və həmin şarın içərisində helium əvəzinə hidrogen doldurub və necə deyirlər, hidrogenin namına xələl gətirir. Əslində o qaz, heliumun namına xələl gətirir, bəli. Əslində o şarın içərisi heliumla dolu olsaydı, o şar o şəkildə partlamazdı. Yəni, ən azından alovlu şəkildə partlamazdı. Adi bir şar kimi partlayardı, çünki helium yanıcı deyil. Amma əgər o şar odlu alovlu şəkildə partlayırsa, deməli, kimsə onun içərisində helium adı ilə hidrogen doldurub. Bu da bir məlumat, bunu da sizə vermiş olaq. Çünki hidrogen və helium ikisi də havadan yüngüldür. Orada yazdığı kimi hidrogen 14-15 dəfə yüngüldür və ona görə də şarların yuxarı qalxmağında heç bir təcrübəli məqam yoxdur. Qeyd etdiyimiz kimi hidrogen təhlükəlidir və ona görə də burada fikir verin, qırmızı balonlara doldurulur və üzərinə bu şəkildə bir etiket yapışdırılır ki, yaxın gəlmə, yəni ehtiyatlı olun, hidrogen həqiqətən də çox təhlükəlidir. Biz, deməli, Dirjabeldə baş verən bir qəza var idi, bizim onun haqqında kanalda video çarxımız olur. Həmin video çarxı izləyib hidrogen necə təhlükəli bir, belə deyək, element olduğunu görə bilərsiniz. Amma yetərincə faydalı bir elementdir. Ən azından kainatda ən geniş ayrılmış element isə, deməli, digər elementlərin hamısı ondan əmələ gəliblər. Belə, burada gəldik növbəti bir şəkil var burada, hidrogenin toplanması ilə bağlı. Burada bir vacib məqam odur ki, havadan yüngül qazları həmişə maya içərisində, yəni su içərisində toplayırsınızsa, sınaq şüşəsinin ağzını aşağı çevirin, fikir verin, ağız aşağıdadır. Sınaq şüşəsinin qapalı hissəsini isə yuxarı tutun və bu zaman yüngül qaz yuxarı qalxıb sizin o boşluqda, yəni sınaq şüşəsinin boşluğunda dolacaq və siz onu götürüb istifadə edə biləcəksiniz. Burada da reaksiya tənliyini görürsünüz. Maqneziumdan xlorid turşusunun reaksiyası baş verir. Növbəti slaydımızda hidrogenin kimyəvi xassələrindən danışırıq. Qeyd edək ki, hidrogen qeyri-metallardan bor və silisium ilə, metallardan isə berilium və alüminium ilə bəst aldığı qarşılıqlı təsirdə olmur. Bu nə deməkdir? Yəni, silisium, bor, bir də berilium, alüminium, üstəgəl H2 reaksiyaları yetməyəcək. Amma atomar hidrogenlə molekulyar hidrogenin xassələri eyni deyil, bunu da qeyd edək. Ola bilər ki, molekulyar hidrogen hansısa reaksiyalara girməz, amma atomar hidrogen həmin reaksiyalara girə bilər. Bunu da yaddan çıxartmaq olmaz. Növbəti olaraq biz reaksiyalarımızdan başlayaq. Hidrogenin yodla reaksiyalarını görürsünüz, fikir verirsinizsə. Oksigenlə reaksiyası var, burada kükürtlə reaksiyası var. Buradan H2S alınır, buradan su alınır, buradan da hidrogen yodid alınır.
Növbəti olaraq azotla hidrogenin reaksiyası amoniakın alınması, hansı ki hidrogenin demək olar ki, ən geniş tətbiq sahəsi budur. Haber-Bosch prosesi və Haber-Bosch prosesi haqqında yenə kanalda video çax var. Həmin video çaxı izləyə bilərsiniz. Gübrələr və belə deyək, gübrələr yer üzərində ümumiyyətlə bəşərin, yəni insan övladının daha çox yaşamasına imkan verdi, acıq problemlərini həll elədi. Bunun haqqında video var, izləyin, məsləhətdir. Və növbəti olaraq hidrogenin karbonla reaksiyasını görürsünüz və metan əmələ gəlir buradan. Növbəti hidrogen maqneziumla reaksiyaya girir və qeyd eləyək ki, hidrogen təkcə maqneziumla yox, digər metallarla da burada qeyd elədik, berilium, alüminium istisnadır. Onları çıxdıq, digərləri ilə də qarşılıqlı təsirdə olur. Bir də burada qeyd eləyək ki, vanadium, 6 oksid gördüyünüz kimi hidrogenlə reduksiya olunur. Vanadium plus su əmələ gətirir. Və bu təkcə vanadium üçün deyil, xrom da bu şəkildə reduksiya oluna bilir və bir çox metallarda. Və metallurgiyada biz öyrənəcəyik ki, bu prosesin adı hidrogenotermiyadır. Yəni yüksək temperaturda hidrogen vasitəsilə baş verən reduksiya prosesi. Və növbəti olaraq biz karbon monoksidin su ilə reaksiyasını görürük və burada nə alınır? Metanol. Yalnızca bu mu? Xeyr, təbii ki, burada katalizator dəyişməklə başqa məhsullar ala bilərsiniz. Bu reaksiya çox şaxəli bir reaksiyadır. Yəni katalizator seçiminə görə reaksiya fərqli gedə bilir. Bunu biz üzvi kimya kursunda nəzərdən keçirəcəyik. Bir də bizim məşhur guruldayıcı qaz. Böyük-böyük burada qeyd etmişik ki, yaddan çıxmasın. Baxın, 2 həcm hidrogen, 1 həcm oksigendən ibarət olan qaz qarışığına deyirik guruldayıcı qaz. Əslində, suyun alınma reaksiyasıdır. Burada yuxarıda da görürsünüz onu. Amma sadəcə bu qaz qarışığını bilin ki, 2 həcm hidrogen, 1 həcm oksigen varsa, o qaz mütləq ki, gurulduyacaq. Ona görə də olur guruldayıcı qaz. Növbəti slaydımız tətbiqi haqqındadır. Çox maraqlı bir diaqram var burada. Görün, hidrogenin demək olar ki, 53%-i, mən az öncə qeyd elədim, 53%-i amoniak istehsalına sərf olunur. Təsəvvür eləyin, hal-hazırda sənayedə dövr eləyən hidrogenin 53%-ndən danışırıq. Böyük bir qiymətdir bu. Ondan sonra ikinci yeri daha doğrusu, 20%-lik bir payla neft emalı. Fikir verin, neftin burada biz susuzlaşdırılmasından danışırıq, qələb ilə işlənməsindən. Neft emalı, belə deyək, proseslərindən danışırıq biz. Bu 20%-lik bir pay götürür və digər bütün tətbiq sahələri də yenə ona bərabər bir 20%-lik pay götürür. Sonra metanolun alınması var ki, bu da 7%-lik bir paya sahibdir. Və bu statistikanın nə vaxta aid olduğunu bilmirəm. Təbii ki, bu statistikada müəyyən bir dəyişiklik ola bilər. Amma ümumi olaraq bu mənzərənin dəyişməsi biraz çətindir. Ən azından burada 20%-lik bir adil varsa, bu biraz problemdir dəyişməyi. Növbəti olaraq biz hidrogenin tətbiq sahəsinə baxırıq. Burada fikir verin, deməli, bir çox təbii neftin, bir də ki, neft emalı prosesləri deyək, burada ümumi şəkildə hidrogenin tətbiqi orada göstərilib. Burada hidrogenin ərzaq məhsulları, burada gübrə, yəni fertilizer dediyimiz, gübrə dediyimiz bu hissiyə düşür, hidrogenin müəyyən tətbiqi buradadır. Deməli, bir çox farmakoloji preparatların alınmasında hidrogenlə istifadə olunur. Bunu da yadda saxlamaq lazımdır. Və bir də çox yüksək, soyuq və çox yüksək isti tələb olunan proseslərdir. Yəni, bu nə deməkdir? Niyə həm yüksək isti, həm yüksək soyuq? Burada qeyd eləyək ki, elə proseslər var ki, orada çox aşağı temperatur almaq lazımdır. Ona görə də orada hidrogenlə istifadə olunur. Təsəvvür edin ki, bir xaladenik var və həmin xaladenikin içərisində freon qazı əvəzində hidrogen var və təbii ki, hidrogenin qaynama temperaturu çox-çox aşağı olduğu üçün onun soyutma qabiliyyəti də çox-çox aşağı olacaq. Ona görə də onu orada tətbiq edirlər. Bir də çox yüksək nədir? Məsələn, metalların əridilməsi. Biz qeyd edirik ki, hidrogen yandığı zaman 3000 dərəcəyə qədər temperatur qalxa bilir və bu da metal əritmədə istifadə oluna bilir. Hətta dəmir emalını keçdiyimiz zaman biz orada qeyd edəcəyik ki, domino peçində içərisində məhsuldarlığı artırmaq üçün metanı yanacaq kimi verirlər və həmçinin bunu polad alınması prosesində də eləyirlər. Və slaydımız düşünürəm ki, burada bitdi. Quiz-i hökmən, yaddan çıxartmayın quiz-i. Link aşağıdadır. Quiz-i işləyin. Nəticənin 80%-dən aşağıdırsa, quiz-i qayıdın, bir də işləyin. Təbii ki, mövzunu işlədikdən sonra. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çaxlarda görüşənə qədər hələlik.